Salam əziz şagirdlər. Bizim bugünkü dərsimiz yenə də loqarifma funksiyasını davam etdiririk. Yəni bugünkü mövzuda da loqarifmik funksiya haqqında, onun qrafiki, tənliklər və bərabərsizliklər haqqında sizinlə söhbət edək. Loqarifmik funksiya nədir? Biz keçən dəfə sizinlə dedik ki, y bərabərdir loqarifma a əsasdan x verilir. Bu loqarifmik funksiyadır və burada a əsası da 0-dan böyük olmalıdır, x ədədi də 0-dan böyük olmalıdır. Və əsası, yəni a 0-dan və 1-dən fərqli olmalıdır. Bu y bərabərdir loqarifma a əsasdan x şəklində olan funksiyaya loqarifmik funksiya deyilir. Loqarifmik funksiyanın xassələrinə baxaq. Xassələrində birinci xassəsi odur ki, deməli bunun təyin oblastı 0-la müsbət sonsuzluq arasındadır. Qiymətlər oblastı isə mənfi sonsuzluq və müsbət sonsuzluq arasındadır. Funksiya 0-a bərabərdir və x bərabərdir 1 olduqda y bərabərdir 0 olur. Ordinant oxu ilə bunun kəsişmə nöqtəsi yoxdur. A böyükdür, bir funksiya onda artan funksiyadır, yəni 0-dan müsbət sonsuzluğa doğrudur və 0-dan böyük A və 1-dən kiçik olduqda funksiya azalan funksiyadır və burada 0-dan mənfi sonsuzluğa doğru olur. Bizdə deməli loqarifmik funksiya nə tək, nə də cüt funksiyadır. Funksiyanın nə ən böyük, nə ən kiçik qiyməti yoxdur. Loqarifmik funksiya dövrü funksiya deyildir. Bu, bizim loqarifmik funksiyanın xassəsidir və buna görə də loqarifmik funksiyanın qrafikindən söhbət getdikdə bilirik ki, əgər y bərabərdir loqarifma əsasdan x, yəni bunun əsası 1-dən böyük olduqda, onda deməli 1-dən böyük olduqda, məsəl üçün, loqarifma 2 əsasdan götürürüksə, onda deməli funksiya görürsünüz ki, sağ tərəfdə yerləşir və 1-dən başlayaraq deməli artır. Yox, əgər y bərabərdir loqarifma a əsasdan x və bizim a 0 ilə 1 arasında yerləşirsə, onda əksinə görürsünüz ki, ikinci qrafiki biz göstəririk. Və birlikdə də loqarifmik funksiyanın qrafikini biz bir yerdə də göstərə bilərik. Bayaq dediyim kimi, loqarifmanın əgər əsası 0-dan böyükdürsə, məsəl üçün, burada görürsünüz ki, loqarifma 2 əsasdan x götürürük və natural loqarifmanı götürürük. Və onda qrafiki görürsünüz ki, 2 əsasdan və natural loqarifma, natural loqarifmanın da əsası bilirsiniz ki, 0-dan böyükdür. Ona görə də qrafik bu şəkildə olur. Amma loqarifmada, yəni əsasımız A-dan, A-mız 1-dən kiçikdirsə, məsəl üçün 0,5-dirsə, onda qrafik deməli aşağıya doğru olur. Və keçirik sizlər loqarifmik bərabərsizliklər. Loqarifmik bərabərsizliklər nədir? Biz sizinlə üslub və tənlikləri və üslub bərabərsizlikləri keçdikdə də bunun hamısını təkrar etmişdik. Yenə loqarifmik funksiyada da eyni qayda ilə gedir. Yəni, loqarifma a əsasdan fx böyükdür, loqarifma a əsasdan jx. Burada bir A-mız 1-dən fərqlidir və A böyükdür 0 şəklindədir olan bərabərsizliyə loqarifmik bərabərsizliklər deyilir. A böyükdür 1 olduqda, deməli fx böyükdür jx olur. Burada heç bir işarə dəyişmir, necə ki, üslub bərabərsizliklərdə də. Amma A-nın qiyməti 0 ilə 1 arasında olduqda, yəni A-nın qiyməti 1-dən kiçik olduqda, görürsünüz ki, onda jx nədir, işarəsini dəyişir. Burada həmişə işarə böyükdür 0-dan olur. Demək ki, indi bu bərabərsizlikləri loqarifmik funksiyaya müqayisəsini götürürüksə, əgər bizdə a 0 ilə 1 arasında yerləşirsə, onda loqarifma a əsasdan x 1 böyük olur loqarifma a əsasdan x 2-dən. Yox, əgər a böyükdür 1 olursa, onda deməli loqarifma a əsasdan x 1 kiçikdir loqarifma a əsasdan x 2-dən. Əgər bizim burada x-in qiyməti 1-dən böyük olursa və a ilə b-nin deməli 0 ilə 1 arasında yerləşirsə, loqarifma a əsasdan x böyükdür, loqarifma b əsasdan x olur. Sonra
Logarifmada deməli x-imiz 0 ilə 1 arasında, yəni 0-dan böyük, 1-dən kiçik olursa, onda logarifma əsasdan x kiçik olur logarifma b əsasdan x-a. Demək, indi biz sizə bərabərsizliklərin, logarifmik bərabərsizlikləri misal üzərində göstərək. Məsəl üçün, bizə belə bir misal verilib. Logarifma 3 əsasdan 2x minus 4 böyükdür logarifma 3 əsasdan 14 minus x. Biz əvvəlcə bilirik ki, hər tərəfdə logarifm olduğuna görə logarifmlərdən azad oluruq. Biz alırıq 2x minus 4 böyükdür 14 minus x-dən və həmçinin birinci mötərizənin daxilində 0-dan böyükdür, ikinci mötərizənin daxilində 0-dan böyükdür. Burada biz x-lərin hamısını bir tərəfə keçirdikdə 2x toplansın x eləyir 3x. 14-ün üzərinə 4 gələndə 18 eləyir və x böyükdür 6-dan. Digərlərində də x 6-dan böyükdür, x 2-dən böyükdür və x 14-dən kiçikdir. Ona görə də bizim bunun həlli olur 6 ilə 14. İndi başqa bir misala baxaq. Bizə verilibdir logarifma 2-də 1 əsasdan 16 toplansın 4x minus x kvadratı və kiçikdir, bərabərdir, mənfi 4-dən. Bunu biz necə edirik? Əvvəlcə hər tərəfi logarifmləyək. Yəni, yazarıq logarifma 2-də 1 əsasdan 16 toplansın 4x minus x kvadratı kiçikdir, bərabərdir. Bu tərəfi biz logarifmləsək, yazarıq logarifma 2-də 1 əsasdan 2-də 1 üstü mənfi 4. Burada yaza bilərik, yenə birinci bilirik ki, hər tərəfdə logarifmlər yox olur. Onda 16 toplansın 4x minus x kvadratı kiçikdir, bərabərdir. 2-də 1-i mən yaza bilərəm 2 üstü mənfi 1 və mötərizə üstü mənfi 4. Bilirsiniz ki, a üstü mənfi n bərabərdir, 1 bölünsün a üstü n deməkdir. Və burada biz alırıq 16 toplansın 4x minus x kvadratı kiçikdir, bərabərdir 2 üstü 4-dən. Və 2 üstü 4-ümüz bizə verir 16. Bilirsiniz ki, 2-yi 4 dəfə öz-özünə vursaq, biz alarıq burada 16. İndi buradan 16-lar bizdə hər tərəfdən ixtisar olunur. Deməli, bizdə qalır 4x minus x kvadratı böyükdür, bərabərdir 0. Nəyə görə? 16-nı mən bərabərin sağ tərəfindən sol tərəfinə keçirsəm, 16 minus 16 bizə bilirsiniz ki, 0 verir. Və burada biz aldıq, bunu dəyişsək, alaraq x kvadratı minus 4x və işarə dəyişir, kiçikdir, bərabərdir, 0 olur. X-i mən ortaq vuruq kimi mötərizə qarşısına çıxardıramsa, x mötərizədə qalır x minus 4, kiçikdir, bərabərdir, 0-dan. Və beləliklə görürsünüz ki, bunu biz deyə bilərik, x bərabərdir 0 və x minus 4 deməli, böyükdür, bərabərdir 0-dan. X minus 4 də bizdə nədir? Kiçikdir, bərabərdir 0-dan. Beləliklə, bunun həllər çoxluğu bizdə olur 0-dan 4 aralığında. Bu bərabərsizliyin həlli deməli 0-dan 4-ə bərabər olur. Baxaq, başqa bir misalın üzərində. İndi işləyək, bizə verilibdir. Deməli, natural onluq logarifma verilibdir. Əvvəlcə, onluq logarifmanı həll etsək, bizə verilibdir. Logarifma x toplansın, logarifma, deməli, 45 çıxılsın x və kiçikdir, 2 toplansın logarifma 2. Gördüyünüz kimi, burada onluq logarifmadan gedirsə söhbət, bərabərsizliyin sol tərəfində ortada toplama işarəsi varsa, bərabərsizliyin və logarifmanın xassəsindən istifadə edirik. Əgər toplamadırsa, deməli, bu vurmanı göstərir. Onda mən bunu yaza bilərəm. Logarifma x vurulsun, 45 minus x kiçikdir,
Deməli, içini də loqarifmləyiriksə, loqarifma 10 əsasdan 2 toplansın, loqarifma 2. Burada biz yazarıq, loqarifma, yenə bunu saxlayırıq olduğu kimi, nə şəkildə var və bu biri tərəfdə də yenə toplamadır. Biz bunları yaza bilərik, loqarifma 10 üstü 2, bizdə eləyir 100. 100-ü də 2-yə vururuq, eləyir 200. Bunu birbaşa elə 200 şəklində yaza bilərik. Və biz bu alırıq, deməli, loqarifmlərdən azad olduqsa, alırıq x vurulsun, 45 minus x və kiçikdir 200-dən. İndi bunu biz həll etsək, yəni burada biz x-i vurarıq mörtərzənin daxilinə, alırıq 45 x minus x kvadratı kiçikdir 200-dən. Bunu indi biz nə şəklində həll edə bilərik? Yəni, biz burada alırıq ki, x-in qiyməti böyükdür sıfırdan. Deməli, x-in qiyməti böyükdürsə sıfırdan, burada da göstərilib, görürsünüz ki, x-in qiyməti sıfırdan böyükdürsə, onda biz bunu açsa, yəni x kvadratı minus 45x, toplansın 200, böyükdür 0 olur. Yəni, onu göstərmək istəyirik ki, işarə dəyişir. Nəyə görə? Ona görə ki, əsasımız 1-dən böyükdür. Və burada bunu həll etdikdə biz alırıq x kiçikdir 45-dən və x böyükdür 0-dən. Ona görə də bunun həllər çoxluğu 0-dan 5 və 40-dan 45 aralığında olur. Və sizə bir dənə loqarifmik tənliklər haqqında məlumat vermək istəyirik. Loqarifmik tənliklər nədir? Bilirsiniz ki, loqarifmik tənliklərdə də yenə a böyükdür sıfırdan və a bərabər deyil 1-ə, yəni a 1-dən fərqli olan şəkildə olan funksiya loqarifmik tənlik adlanır. Və burada loqarifmik tənliklərdə biz bilirik ki, tənliklərin həll üsulları var. Qrafik həll üsulu, potensiallanma üsulu və yeni dəyişən daxil etməklə həll olunan misallar. Mən sizə indi bir dənə loqarifmik tənliyin həllini vermək istəyirəm. Məsəl üçün, belə götürək, bir dənə misalın üzərində həll eləyək tənliyimizi. Tənliyimiz belə bizə bu şəkildə verilir. Deməli, loqarifma 3 əsasdan x kvadratı minus 3x minus 5 bərabərdir. Loqarifma 3 əsasdan 7 minus 2x. Burada çox sadədir. Hər tərəfdən loqarifmlərdən biz azad oluruqsa, alırıq x kvadratı minus 3x minus 5 bərabərdir 7 çıxılsın 2x-ə. Və bunu biz həll edəndə buradan bilirsiniz ki, belə göstərsək, 7 minus 2x böyükdür 0-dan. Bunu göstəririk. Burada həll etsək, alarıq x kvadratı minus 3x toplansın 2x minus 5 minus 7 bərabərdir 0. Və biz alırıq x kvadratı minus x minus 12 bərabərdir 0. Biz aldıq kvadrat tənlik. Əvvəlcə bunun biz diskriminantını tapırıq. Bilirsiniz ki, diskriminant b kvadratı minus 4 ac-yə bərabərdir. Burada 1 çıxılsın, deməli 4 vuraq mənfi 12, bu eləyir 49. Bilirsiniz ki, sıfırdan, diskriminant sıfırdan böyük olduqda bunun iki həlli olur. X-in qiyməti mənfi b plus minus kök altda d bölünsün 2 adır. Burada biz yazarıq 1 plus minus 49-dan kök bilirsiniz 7 çıxır. Deməli, bizim x1-miz bərabərdir 1 minus 7 bölək 2, cavab eləyir mənfi 3. x2-miz isə 1 topla 7 bölək 2, bu eləyir 4-ə. İndi bunun hansıdır həlli dedikdə, görürsünüzmü, bizdə əvvəldə yazmışdıq, 7 minus 2x böyükdür 0-dan və burada biz tapırıq ki, x 3,5-dən kiçikdir. Ona görə də x-in qiyməti 3,5-dən kiçik olduğuna görə 4 cavabını biz nəzərə almırıq. Deməli, bizim tənliyin cavabı olur, mənfi 3. Beləliklə, bizə ayrılan vaxt sona yetdi. Sağ olun, sizə gələcəkdə uğurlar arzulayıram.